Aksafanın Köç Əsgər kəndinə gəldik. Amma öncə keçən həftə bir nəzər salaq, yenidən qayıdaq. Ənənə boğçasının toy mağarı Aksafada quruldu. Köhnə kənddə təzə dəb. İndi belə qanun çıxardıblar ki, kişilər yazılır spisoka, arvadlar yazılmır. Aşbaz tapdı bir fürsət. Ha qızım, salamlar olsun. Bax, atan da burada. Ət pişirir, Firdosinin qızının toyudur. Baş söhbətə qarışdı, duzlu çıxdı bişənət. Usta duzludur, xanıma sevginiz böyüdü çoxdur. Həyatım bundan asıldı, nə? Bəyi həyəcan bürüdü. Bilirsən, daha bir gün nə vaxtı? Ay, heç yaxşı olmadı əvəz. Qudalar bir-birini təriflədilər. Siz qutay yox, bacı. Qaynana xına çəkdi, bacı əl bağladı. Oğlanın adamı yığır. Axışda. Qızam dağa gəlmişik. Axışda. Xoş gördük, xoş gördük. Nə var, nə yox, aranızda dayanım belə. Niyə belə hamınız sırayla dayanmışsınız? Bir qisim orada, bir qisim burada, bir qisim orada. Bir... Yəni iş qutardı, oturub gözləyirsiniz gələndən. Hələ, diyarım ki, məyini gözləyirəmir də sizi. Hə. Xoş gəlirsiniz, həmişə siz gələsiniz. Sağ olun, mənim sizdən o qədər xoşum gəldi. Ömrüm uzun olsun. Sizin ailədən, gəlindən, bəydən, o qədər səmimi, o qədər rahat uşaqlardır. Elə mənim ən böyük arzum idi. Bəlkə də həyatda bugünü məhə Allah qismət elədi sizi. Mən o vədər süftə sizin veriliş çıxandan onu arzulamışdım. Görsünüz qismət. Deyirdim ki, imkanım olsa mən onu getirir. Bugünkü gündə çox şükür Allahımdan narazı deyil. İmkan deyəndə başqa şey fikirləşməyin. Verilişimiz pulsuzdur. 270-05-69 nömrəsini əlaqə saxlayırlar. İmkan deyəndə cəmaat deyəcək ki, yəqin bunlar pul topluş verib. Deyirdim ki, yəni ömrüm olsa çağıracağım. Allah nəvənizdir deyəsən. Birinci nəvənizdir. Oğlu, qızımın nə uşağı? İlk nəvənizdir. Hə, Allah saxlasın. Adı nədir? Nilay. Balacadır, cıbbolu. Neçə yaşı var? Neçə yaşı var? Danışa bilirsən sən? Dörd yaşı var. Adın nədir? Nilay. Ay, sağ ol. Allah bəxtin gözəl eləsin. Sağ ol, dərdim. Xoş gəlmişsiniz. Həməşə qədəmləriniz belə xeyir işlər açsın. Sizi çoxdan gözləyirdik. Gün o gün olsun ki... Bacımın oğluna qismət olub, dün subaylarım, mənim oğluma da, özü də qazidir, veterandır, müharibə veterandır, hələ subaydır. Neçə yaşı var? Sağ əli onun başına, 26 yaşındadır. Hə, heç nə də, o da yəqin namizədi var da. Yəqin ki, onlar gələsiniz. Gəlib deyib sizə. Deyib sizə. Yox, hələ deyib. Siz niyə uzağa getdiniz, yaxına gəlmək? Siz xoş gəlməsiniz, həməşə... Xeyir işlər çəkərsiniz. Mən qardaşıma da xoşbəxtliyə arzulayıram. Qızınızdır? Yox, əmmin nəvəsi. Hə, elə bilim, qardaşım bilməyəyim qızımızdır. Əmmin nəvəsidir. Mənim oğlum da bir dənədir deyin, ona görə hamısı da onu çox istəyir. O da müharibədə olur. Valla, elə gülərüzü var ki, hamı onu əlbəttə çox istəyir. Əlbəttə ki, Allah sizin canınıza dəymişsin, ömrünüzü uzun eləsin. Sağ olun, sizinlə var. Nə arzularınız var, Allah ona çatdırsın. Siz ki, mənim arzum elə bir çin olun. Bahəm, bahəm. Adınız nədir, ana? Sevil. Sevil, ana. Deyərsən, evi təzə tikirsiniz. Obri köhnə ev anı bəy? Köhnə döyümüz elə bir köçəndən biraz zad olduq. Sonra da oğul məsgər yetdi, sonra müharibəyə apardılar. Hə, oxşaya, hər bir toyda görüşmüşdük də. Bəzənib, düzənib, xına yaxdıya gəlmişlər, sağ olsun. Nə tərsən, bacı? Sağ olun, bacı. Siz nə tərsən? Yaxşı. Neyinirsən, nə iş görsən? Qab bacaq. Toyuq cücə, yem verirsən. İnək zad var, sağmalı. Yox. Əsas o da, o ağırdır bir az. Səhər saat 5-də durub sağmalı. Sonra deyəcəklər, südünü mayala, pendir tut, yağ tut. Biraz o işin asandı, amma ebi yox da. Amma kənd məhsullarının yerinə heç nə vermir də. Oğlundur. Allah saxlasın. Bu da sənkidir. Bunların arasında neçə yaş var? Onun 10 aylıq da bu 4 yaşında. Hə, maşallah, maşallah. Allah saxlasın. Ceyizlər gəlir. Hə. Neyini? Birinci ceyizə gedək, yoxsa gedək birinci ciyəri çəkək. Çək ciyər, bir şey orada ciyər çək. Gedək. Getdi onda.
Ha, hoş gördü, hoş gördü. Deyəsən uzaqdan gələnlər var. Sağ olun, çox sağ olun. Baba, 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 uzaqdan gəlib deyəsən. Neçə vaxtdır görüşmürsünüz? Çoxdan. Nə qədər vaxt? 3 ildir. Sən də bizim kəndimizə xoş gəldin. Sağ olun. Belə hamımız belə bizim yerdə görmüşəm səni. Üzümüzü belə çöndərək hamısı görsünlər sizi. Xoş gəlin, xoş gəlin. Sağ olun. Həmişə toylar dolun. Sağ olun. Mübarək eləsin. Sən də yüz-yüz belə toylar çəkəsin. Belə dayanaq nənəmiz, ay sal. Üzünüzü hamı görsün. Bütün Azərbaycan xalqı görsün. Siz mənə demədiniz də, siz hardan gəldiniz, siz hardan gəldiniz? Bu mənim bacımın qızıdır, iş yoldaşımın qızıdır. Bağçada bir yerdə işləmişik. Bəs 3 ildə hardaydı xanım? Bu uzaqda olur, mən buralarda. Uzaqda olur. Harda? Kənddəyik, bizi görmürük. Bu pismullah. Köç əsgərdə yaşayırsınız, 3 ildə birinizi görmürsünüz. Yəni, kəndin ucu bucağı yoxdur da. Yaxşı ki, bu xeyir işlər var. Yoxdur, yox. Görməyənlər bir-birlərini görür. Hə. Hə. Allah mübarək eləsin. Siz də yüz-yüz belə toylar çəkəsiniz. Sağ eləsin, bizi bu toy işqanınız. Evet. Sevilin də göz aydın olsun, Asivin də. Gün o gün olsun, uşaq ucaqlarına götürsün. Qız, oğul, nəv olsun. Fərq eləmir. Siz haradan gəlmişsiniz? Mən də bax, burada qonşuyuq, əmim qızıdır. Köç əsgər. Hamınız köç əsgərdir. Hə, toy eləyən əmim qızıdır. O da bəyin nənəsi. Biz bəyin anasını tanıyırıq, ha, xın ayaqda bir qəşir xeyir dua da vermiş. Nənəsiyəm, göyümün də xalasıyam. Nəvə oxşuyur ha sizə, əvəz oxşuyur sizə. Maşallah. Oxşuyur, Allah yəngir bu vədə övlət olsun, Allah yüzünüzü barlıq olsun. Neçə yaşınız var nənə? 73. Maşallah. Bir ya, nə dediniz? Yəni, Allah gözlə havaq baxacaq. Bir Allah evi tiksin, hələ bir toyu çəkək, edək, bakıya salamat çataq. Sonra göstərək. Mən də qonşuyam, qohumuq. Allah belə Sevilin balasını xoşbəxt eləsin. Əvvəl bir dənə oğuldu. Ay, Sevilin, Sevilin göz aydın olsun. Siz də xoş gəlisin bu köç əsgər kəndinə. Allah həməşə bax, belə toylar çəkin. Sağlam canla. Gözlər aydın olsun, gün o gün olsun. Sevilin gələn il bu vədə. Nəvəsi olsun, nəvəsini qucağına alsın, gözləri aydın olsun. Göz oğul fərqi yox. Köç əsgər dillərə dəstan kənddir. Nəyə görə? Böyük kənddir, burada. Aşıqlara görə. Doğrudan. Köç əsgərdə aşıqlar həmişə olur. Bəli. Yəni ona görə də dillərə dastandır. Harada daha çox tanıyırlar? Harada daha çox tanıyırlar köç əsgəri? Akstafan özündə? Hər yerdə. Harada? Bakıda da tanıyırlar. Kakalım, Surgut, hamısı köç əsgərin adamları. Hə, köçüblər. Onlar tanıyırlar da. Biz də bir tərəfdən tanıdaq da köç əsgərdə necə insanları var. Hasının qapısına get, hamısı xoş gəlir. Gəlirsən, stol açılacaq. Biz beləyik. Səmədə nə töküldü millət. Allah olsun, köç əsgər istiqamlı millət. Azərbaycan canı sağ olsun. Azərbaycan yaxşı millət. Orsiyyətdə olanların da canını sağ eləsin. Var qohum əqrəbədən kimsə oralarda? Orada hamısına burdan salam söylüyoruz. Kakalımda da oğlum. Kakalım? He, kakalımda da. Hara doğru? Rusiyadır? Rusiyadır. Şimdi mən oğlumu canlı canlı görmürüm. Adı nədir? Əkbər. Əkbər əmiyə burdan deyək ki, salamlar. Yaxşı pul qazan, bilet al, anaya hədiyələr al, min təyyarəyə gəl anan yanına. 5 ildə anan üzünə həsrətdir. Yox, qızlarını oxudur, institutu oxudur. Olsun da təhsildə gəlsin. Hə, gəlsin, ana ürəyi də deyir ki, artıq xərci salmasın. İstəyirəm gəlsin ana. Dərdim, məndən çoxlu salam söylüyorum. Eşidir onsuz da özü, salamınız da çatdı. Qalvan olam salam. Gedək görək ciyəri. Kim bişirir? Ay maşallah, 3 qazan ciyərimiz var. Xoş gördük. Nə edirik? Sağ olun. Hamısının da o eynidir. Açıb baxa bilirik. Bu suludur axı sizdə. Sulu eləyirsiniz. Şorba formasında. Mən əslində biz onu qızartma görmüşük, kartof qızartması ilə. Sizdə suludur. Yağını çox vuruq lazım. Yağlı elə bilər ki, cəmat bir az yesin, yağı vursun onu, daha çox yeməsin, hə? Elə fikirlər, hər şeyi fikirləşmişsiniz, düşünmüşsünüz. Elə ciyərimiz odur. Poverlər ətə hazırlayıb özləri. Haradır bəs ətlər? İnşallah. Ətlər haradır? Orada mağarda, sərin yerdədir. Hə, ora aparım, var da oramı. Səhər tezdən bişirəcəklər yeməkləri.
Yani indi hələ ciyər axşamına ciyər üçün yeməklər bişir. Bir də sabahın yeməklərinə bəzi şeylərə hazırlıq gedir. Deyirlər, ciyər axşamına çox adam gələcək. Çox, hə, indən belə sintezatorda gəlir. Hə, çox adam gələcək. Bəs o qədər adama ciyər çatacaq? Hə. Belə özünüzə də qəribə gəldi. Yox, çatacaq. Başqa nəsə verəcəksiniz yemək? Kənd yerdir, bilir, yox. Elə ancaq odur. Ciyər verinəcək, həbəs eləyəcəkdir. Nə bilim, valla birdən... Allah xoşbəxt eləsin, onunla qızlı olsun, yaryanlardan olsun. Xalamın qızı da gözü doğrusu görsün. Hə, birinci gün nə var bu kürük? Bir neçə saatda hazırlaşıq. Pişirmişik, 500 dənə bilinçik xəmri hazırlamışıq. Hardadır o da, o da mağardadır. Evdədir, yox. Hə. Salat var, hə, onu da eləmişsiniz? Salat, hər şey, hər şey. Hə, səhərdən oturub iş görmüşsünüz, hə, bütün günü qonşular, Allah elimizi, obamızı şen eləsin. Qonşular köməyə gəlir hər şeydə. Sağ olsunlar. Sağ olsunlar. Biz onda keçək bir mağara baxaq, ətlərə baxaq. Gedin, çəkin, hə, qonşular. Sonra keçək evə. Maşallah, mağaranın ucu bucağı bilinmir. Böyük bir mağar var. Bilinir ki, sabah burada çoxlu qonaqlar olacaq. Ətlərimiz buradadır. Ay, maşallah. Ətlərə kim nəzarət eləyir? Povermezdir, bu hə. Bozartmalıqdır. Ayırmışsınız hər masadakı, hə. Bu bozartma üçün. Nə vaxt doğrayacaqlar? İndi, yarım saatda. Hə, hə. Nə qədər ət var burada, nə qədər heyvan kəsir? 200 kilo malatıdır. Hə. Yağlı ət də. Bu bağlayaq üstünü ki, şey, toz olmasın. Hə, hə. Neçə də heyvan kəsdiniz? Bir dənə. Bir, 200 kiloluq. Hə, maşallah. Onun dolmalıq da var, bax burada lüləlik də var. Baxaq, onu, artıq onu çəkmişsiniz maşına. Yox, hələ təhəm. Hələ təhəm. Bə, qəşən xırda doğramışsınız. Bunlar da eyni qaydadır. Dolmalıqdır, bir də lüllə kavaq üçündür. O da balığımızdır. Balıq? Hə, balıq. Nə gözəl. Siz bəyimizin atasısınız deyəsən. Hə, adınız nədir ata? Asif. Asim ata. Deməli, Firdovsi kişi gördü də qızın toyunda necə bişirdi. Siz də deyəcəksiniz ki, mənim toyumda bir dənə balıq olsun, seçilsin də bu toy, hə? Nə qədər qonaq çağırmışsınız? Uşaqlı və böyüklü kiçikli bir 350-400 nəfər. Hə, 400-ə yaxın. 400-ə yaxın. Ailənin uşaqlarından. O tərəfdən gəlib, öyrənə gələndir. Özümüzünkiləri 400 nəfəri stolda qalmış. Hə, çatmasa da həyətdə oturarlar, hə? Çatar, yəqin ki, elə başa düşürük çatar. İki tərəfli qadınlar, kişilər üçün durulmuşuq. Ha, deməli, mağarı iki hissəyə bölürsünüz. Bir tərəfdə xanımlar oturacaq, bir tərəfdə kişilər. İndi hələ ki, məsləhət elədik. Yəni, hazırlanandan sonra baxarıq, görək ki, kimlərə yer əsləyirik. Hə. Yad adam yox, tam sözünü. Hə, bildim. Ata, indi bugünə kimi, bu ciyər axşamına qədər, nə qədər xərc çəkdiniz? Hesablamışsınız, yazmışsınız bir yerə. Ya, özümdə qeydiyyat aparmışam. Bu mağara nə qədər verdiniz məsələn? Bu mağara, Allah hamısı bilir, 500 manat. Qab-qaşıq da içində daxil, xidmət eləyənlər də daxil. Yox, xidmət özümüzünkülər. Hə, demək qab-qaşıq, stol-stul, mağar 500 manat pul verir. Bəs aşbazlarımıza? Nətəri? Aşbazlara? Aşbazların ki, 100 manatdır, povirlərin ki, kavakçı da 150 manatdır. Bəs ətlərə nə qədər pulun çıxdı? Çox. Çox? Əsas odur toy olsun, əsas odur toy olsun, camat. Əsas odur siz də, camatımız da hamı razı geçsin. O musiqiçimiz bayaqdan narahat idi, bir dənə musiqi versin indi. Sizin qonaqlar musiqi ilə feyziyyəb olsun, biz də keçək evə, gəlmişin keyizlərini görürüz. Qəşək, səliqəli, əsas odur, zövqlü, hə? Günümüz olsun, həmişə belə xeyir işlərdə, Allah köməyiniz olsun. Köməyiniz oldu mu evlilər almağa? Yox, özləri aldı. Hə, özləri.
Bütün bu evin her şey perdesinden tutmuş onların. Ne sizin? Onunkiler bunlardı. Bir de oradan. Divanı sizindi yoksa gelinin mi? He, elə gelinin sayısında fərq var. Bu kreslolar, stullar, stol, bunlar, güzgü, televizor sizindi. Biz özümüzün. He. Demişsiniz ki, nə varsa o lazım deyil. Almaq, yaxşı eləmişsiniz. Baxın mı bir otağa da? Xalçalar gəlinindir. Bu oğluma mən payım. Gəlin yanına. Gəlin, keçin bura. Bir evə buradan baxaq. O oğluma payım. Xalça. Bunlar onun hamısı. Qalan nə var, nə görür, hamısı gəlin gətirir. Bu da sandığıdır, hə? Var nə seçində? Yox. Boşdur? Hə. Bə niyə boşdur? Olar inşallah, yaxşı olar. Xonçalar gətirəcək. Hə, olar. Müasir sandıqlar belədir də. Gəlinlər indi əvvəlki sandıqları bəyənmirəm. Düzdür, düzdür. Deyirlər ki, bir dəfəli həm oturmaq üçündür, həm də içinə əşya qoymaq üçün. Yorğan döşəyə də gəlin. Hamısı, hə. Hə, nə qədər içində baxaq? İki dəs, qaldıra gətirir. Əslində, bu cehiz məsələsi elə bir məsələdir də. Oğlan tərəf də anlayışlı olmalıdır. Bəlkə kiminsə imkanı yoxdur. Niyə gedib özün borcu xərci salsınlar? Mən də dedim, nəyim var, verim. Tək söhbət sizdən də getmirək. Ümumi nə qədər ailələr var ki, görür, deyirlər, borcu xərcə girirlər, cehiz alırlar. Niyədir? Bir dənə yüngül, bir dənə rahat. Bəs salan. Bəsidir. Sonra özləri işləyərlər, yavaş-yavaş alarlar. Sağ olsun, göndərib, ana əziyyət çəkib göndərib. Paltaryo maşında göndərib. Sağ olun ki, gəlib köçəskərdə çəkiliş edirsiniz. Hə, valla. Sağ olsun. Bizim toyumuzun dillərə dastan oldu. Valla. Ki, görəcəyək ki, necə ailə var. Allah sizə hamınıza kömək dursun. Sağ olun. Sağ olun. Biz de burada işimizi yekunlaşdıraq. Gedək, dincələk, sabah gələk buradakı adət ənənəli toyu çəkək. Tək bizdə maraqlı adətlər yoxdur. Məsələn, İsveçrədə belə bir adət var ki, gəlinlə bəyi öpmək adətdir. Əgər gəlin ortalıqda oynayırsa, digər gələn qonaqlar bəyi öpmək üçün sıraya düzülürlər. Əgər bəy ortalıqda görünmürsə, növbəyə yığılırlar və gəlini öpməyə hazırlaşırlar. Yaxşı ki, bizdə belə bir adət yoxdur. Bizdə amma var adət, gəlinlə bəyə gözəl hədiyələr verirlər. Akstafadayıq, Akstafanın Köçəskər kəndində. Davam edirik. Bugün nə gözəl gündür. Bugün həm toydur, həm də belə günəşli hava var. Qonaqlar da artıq gəlib, xoş gördük. Hamı bəzənib, düzənib, gəlib toya. Biz keçib bəyimizi görək. Əsas məsələ bizim bəyimiz. Maşınımız da hazırdır. Xoş gördük, nə tərsən? Sağ olun, yaxşıyam. Maşallah, hazırsan. Çox sağ ol, təşəkkür edirik, xoş gəlmişik biz. Xanımlar kimlərdir? Bibim qızı. Biz sizlə qarşılaşmışdıq deyəsən toyda, hə? Qız toyunda. Hə, yengəsi. Hə, yengə idi, yenə yengəsiz, hə? Mən bibisi qızıyam. Hə, lap yaxşı, sənkidir, Allah saxlasın, Allah qorusun. Neynirik, bugün nə işlə məşğuluq? Neynəyəcəyik, adətdə nədir yengə? Qazı basması verəcəyik. Qafı basması. Aha. Onlar da bəyimizi düşürdəcək. Qafı basması harada? Burada. Orada. Hə. Orada. Burada heç nə yoxdur ki? Yox, burada yoxdur. Burada sadəcə xeyir dua verir gələn gedənlər, yaxınlar. Hə. Bəyi yola salırlar. Ana da gəlir, ata da gəlir, gəlinə arxasıca. Yoxsa? Yox. Ana getməməlidir. Ana getmir. Adətdə ana getmir, ata gəlir. Hə? Bəli.
Hə, gedirik gəlin götürüb gəlirik. Hə? Gedirik? Gedək. Gəldi yenə Zəlimxan kəndinə, gəlimizi buradan götürüb aparaq Köçəskərə adət ənənə ilə. Xoş gördük. Sağ olun, sağ olun. Adət nədir? Güzgü ilə qarşılamaq? Hə. Güzgü. Doğrudan? Hə. Bunu birinci dəfədir görürəm. Hə. Niyə güzgü ilə qarşılayırsınız? Güzgü aydınlıqdır, şıxlıqdır, güzgü. Oğlan evini belə qarşılayırsınız güzgü ilə. Nəmər alacaqsınız, sonra güzgün kimə verirsiniz? Bu güzgü burada qalır, bu güzgü oraya gedir. Hə, o gəlin güzgüsü o ayrı. Hə, o ayrı. Belə də adət var, maraqlı. Gəlin, siz gəlin nəyisiniz? Kızın yengesi. Kızın yengesi sizdir. Kızın yengesi güzgüyle qonaqları karşılayır. Evet. İçeri bırakmır. Deyir, baxın pul verin. Bir nəfər verməli, yoxsa hamı verməli? Bir nəfər, kız evinden. İndi o da adətdir. Elə deyirlər. Hə, bəs indi bəy də deyir ki, mən düşmürəm, mən nəmər verir. Mən də onu nəmər verib düşürəcəm özüm. Bəs indi... Düşməsin orada, o güzgüsünə nəmər versin, sən gəlsin. Mən bəyi düşürəm, bəy də gəlsin. Kim verməlidir bu üzüyə? Kız yengəsi, oğlan yengəsi. Oğlan yengəsi, deyə gəlir. İndi bu sizə nəmər verməlidir, sonra siz yengə olaraq yeb onu düşür. Xala-xala oynamaq oldu, yılab. Bu bir dəfəlik həll eləyin də nə o versin, nə siz verəsiniz. İndi siz o plapayı bəyə verirsiniz. Nə maraqlı. Fürsətdir, kim nə istəyir, özündən adət quraşdırır pul almağı. Bağırı sən nə qədər verirsən? 20 manat. Hə. Bir dəqiqə, yavaş-yavaş, özünü tələsdirmə. Qız evə ağır olar, tələsdirməyək. Deməsinlər, elə hazır idik qızımızı verməyə. Bəy, bəyə verməlisin. Ayaqqabım nə mənə ver? Bu aksafanın maraqlı adətlərindən də bir odur ki, bu gəlin ayaqqabısıdır. Gəlin ayaqqabısını ilk kim götürüb oğlan evinə anaya versə, nəməri o alacaq. Sən hamıdan qabaq getməlisən artıq. Daha bir adət var ki, Aksafada gəlin yengəsi xonçaya xına qoyur, konfet, çorab, dəsmal və oynadırlar onu. Oğlan evində kimin nəyə ehtiyacı varsa, ürək nə istəyir, çorab istəyən çorabı, dəsmal istəyən dəsmal, konfet istəyən konfeti götür, əlini xınaya batır, pulunu qoyur, gedir. Xoş gördük xanımlar. Necəsən? Bax, bizim bəyimiz sənin ad gününü unutmuşdu. Aferin onu idi də sənin ad günün. Təlimat verdin mi bundan sonra unutma mənim ad gününü? Aha, dedim, tanışdıq. Tanışdınız? Bəs bu apreldə sən tanış deyildiniz? Yox. Necə vaxtı tanışdınız? 10 gündür. 10 gündür tanışdınız, 10 günə də evləndiniz. Az bir-birinizi tanıyardınız da. Nə olmuşdu? Onun ad günü nə vaxtı? Tanışmamış o vaxtı. Sən də bilmirsən onun ad gününü. Yox, bilirəm. Hə, nə vaxtı? Sentyabrın 6-sı. Sentyabrın 6-sı. Təbrik eləməmsən də. Sən bundan sonra bir-birinizi təbrik eləyərsiniz. Heç nə. 10 gündür tanış olublar. 10 gün içində üzüyü taxıldı, toy oldu. Allah xeyir versin. Gəl ana, gəl dur. Niyə qıraqda dayanırsan? Qızı köçürdürsən, sevinirsən, kədərlənirsən, bilmirsən. Oğlan evi gələndə adət var, qapını kəsirsiniz. Hə. Kim kəsəcək? Yengə. Hanı yengə?
Yengen başı karışmıyor pulları yığmağa. Yengen işlerdi. Oynadı oynadı pul kazanır orada. Yengen. Ay yengen. Kapını kesmirsən? Kestim ben, ben kestim. Haçan kestim? Ha, o düzgün hepsi. Ha, ondan zor olmuyor. Yok yok yok. Biraz farklıdır da. Həmişə o birileri boş ələ pulu qoyurlar, bağlayırlar. Sizdən də bu sonuqlanın bağlayırlar. Həmin oğlanın. Birini də birini də sən bağlamazsan. Nəməli bu bağla. Bir əlini qız evi, digər əlində oğlan evi. Xunaya batırır, nəmərini qoyur, bağlayır. Sən gəlimizin qardaşsan. Bu əlimə içində nə yazmışsan? Günay şükür. Günay? Ha. Sonra? Şükür. Şükür. Kimdir Günay? Şükür kimdir? Şükür mənəm. Günay kimdir? İstədiyin qız. Bu iyi. İstədiyin də var. Adını ya əlin içində yazmışsan. Ha. Buradadır, toydadır. Yox, burada. O da əlin içində yazıb elə. Günay şükür. Bilmirəm. Sənin neçə yaşın var? 9-cu sınıfım, 14 yaşım var. Vəssalam. Göz altı artıq eləmişsən. 5 nə? Firdevs ata artıq axır ki sizin üzünüzü gördük. Biz bu oyunda başınız elə qonaqlara qarışmışdı, tutma olmadı sizi. İndi elə sizin dilinizdən qızınıza xeyir duanı eşidək, atanın xeyir duası daha tez gedir çatır qızına. Allah xoşbəxt eləsin, yar-yarlardan olsun, gün o gün olsun ki, mən də sevinim. Allah xoşbəxt eləsin, mən öz xoşbəxtimi deymişəm özünə də. Gelsinlə qoşa qarşısınlar, elə bir mən... Özümün üç kızı bu axırıncı kızı, bir dənə də oğlumdur. İndi daha şükür, obisilər verin, obisilər. Nə tər onlardan yarmışam, qoy bundan da yarayım. Hamıya xoşbəxt yardırım. Gəl, get kişi kimi həyatını düşürün, yaşayın. Bu mənim ağzım. Gəlin yanıma, ata. Kız toyunda zərərə zada düşmədiniz? Yox, bizə də yanıma. Nə qədər yığdınız? Şükür Allah, öz-özünü dələşdi. Cehizin pulunu çıxartdınız? Evet, cehiz atanın borcudur. Yəni, əsas odur ki, borca xərcə düşür. Bu, bizim borc xərcə olmuş. Şükür, şükür, əsas da odur. Biz ona görə çox narahat oluruz. Yox, narahat olmayız, narahat olur. Getdiyi yerdə ad alsın, süpürəs alsın. Qaynənəsinin, qaynatasının, anasının, atasının başını cələsin. Amin, amin, amin. Adətləri yerinə yetirdik, gəlinimizi sağ-salamat aparırıq oğlan evinə, yəni köç əskərə. Oğlan evi dinc durmadı. Stakanın özü işarə eləyiblər ki, bunları götürmə. Onu da hazır ayağına bağlayıblar lentini ki. Biz nə qız evindən oğurluq eləmək, bizim də payımıza bunlar düşdü. Allah xoşbəxt eləsin, yar-yanlardan olsun. Siz də çox sağ olun. Həmişə belə xeyir işlərdə əziyyət çəkib gəlirsiniz. Sağ olun, sağ olun. Getdilər.
əlindən keçməlidir. Yəni, mən demirəm, ha, gəlin deyir. Oğulu qızda olsunlar. Nə arzular var, ona çəsin. Amin, amin. İstəyirsiniz, oğulun önələ, qızılınla təxin. Oğul qoydular, qız oldu. O, yəqin oğlan ağlayıb uşaq. Elə sınamaq lazımdır. Qıcağını uşaq qoyanda oğlan uşağı ağlayırsa, demək qız olacaq. Sizin də hədiyəniz var deyəsən gəlinimizə, bəyimizin sağ dışının. Bunu borçlu eləyir də, sabah sizin oğlunuzun toyu olanda eyni qədərini sən də alarsan onların gəlinə. Gətsin də, sağ olsun, gətməsə də. Amin, amin. Xoşbəxtlik diləyirik, hər zaman sevib, sevilsinlər. Çünki sevgi əsasdır. Növbəti həftə görüşmək ümidi ilə. Hələlik!